Salam. CV yazanlar, CV yazmaq fikri olanlar, iş axtaranlar. Bu video sizin üçündür. HR olmaq sahəsində iş təcrübəm var mı? Xeyr. CV yazıb satıram mı? Xeyr. Sadəcə bildiyim bəzi şeyləri paylaşmaq məqsədilə bu videonu çəkirəm. CV nədir? Bu barədə minlərlə internetdə resurslar var, məlumatlar var. Ancaq mən öz fikrimi deyəcəm ki, mənə məxsusdur. CV öz vaxtımızı, enerjimizi satmaq istədiyimiz bir vitrindir. Bu vitrin olan mağazanın sahibi demirəm, marketoloqu bizik. Və ya biz sadəcə vitrində olanıq. Marketoloq kimdir? Nədir? Pul qarşılığında bizim kağız parçamızı satan bir tooldur. Bura kimin aydın olmadısa, video başdan yenə baxa bilərsiniz. İndi keçək açıqlamasına. Bu mağazanın marketoloqu bizik. Nə barədə? CV-ni özümüz yazırıq. Necə yazırıq? Düzgün qaydada yazırıq. Özümüzü başa salan, qarşı tərəfə tanıdan, təəssürat yaradan, bizim haqqımızda olanları kağıza tökən özümüzük. Və bunu lazımı qaydada yaza bilərik. Bunun üçün bir neçə resurslar var. Ən birincisi, Avropa Parlamenti tərəfindən dəstəklənən və Avropada ən geniş yayılmış CV formatı olan Europass-dir ki, bu Europa.eu-dan əldə edə bilərik bu formatı. Demək, bu saytda girdiyimiz zaman linkini atacağım description bölməsinə. Registrasiya və ya login oluruq. Olduğumuz halda CV-də yarada bilərik və ya cover letter-də yarada bilərik. Sadəcə, qısaca məlumatları doldururuq və hazır nəticə olan format budur. Biz bunu Avropada yaşayırıqsa orada şirkətlərə və Azərbaycana da göndərə bilərik ki, Word formatına çevirib, Europass-ı silib, digər yerdə qalanları istifadə edə bilərik. Hər şey səliqəli qaydada yazılıb və bizə maksimum dərəcədə Avropa Parlamentinin təşkil etdiyi bu struktur köməkli edir ki, biz əla bir CV-yə sahib olaq. CV yazarkən ən birinci diqqət olunan məqam keywordlərdir. Ki, HR-larda belə bir proqram var Avropa ölkələrində. Bu proqrama bizim seçdiyimiz sahəni seçirlər. Məsəl üçün, finance sahəsini, maliyyə sahəsini seçirlər və bizim CV-ni yükləyirlər ora. Əgər proqram bizə 50%-in altında bir dəyər çıxardarsa, bizlə əlaqə saxlamırlar. Bu nə deməkdir? Yəni ki, proqram maliyyə sahəsində biz CV göndərdiyimizdən maliyyə sahəsində kodlaşdırılır və bizim CV-mizi analiz edir. Necə analiz edir? Keywordlərlə. Yəni ki, hər bir CV doğru keywordlərdən ibarət olmalıdır. Deyəcəyim növbəti şey, graphic designer fashion industrisi ilə olan CV-lər maliyyə mühasibatlıq satış, alış üçün yazılan CV-lərlə eyni olmur. Graphic designer sahəsində olanlar daha rəngarəng olurlar ki, bunlar kreativlik tələb edən işlərdir. Bu insanlar PowerPoint proqramından istifadə edərək özlərinin mükəmməl CV-lərini yarada bilərlər. Hər şey onların şəxsi yaradıcılıqlarından asılıdır. Keçək digər standartlara. Mühasibat, maliyyə, satış, alış. Belə. Europass-ı dedik. Keçirik digər tullara. Bunlar kimdir? Bunlar bizim marketoloqluq edəcəklərdir. Bayaq demişdim videonun əvvəlində ki, pul qarşılığında bizə CV yazırlar. Bu proqramlar şəxsi insanlar deyil yazırlar, daha doğrusu. Bu proqramlar vasitəsilə öz CV-mizi tərtib edirik. Bunlar bizə templatelər verirlər. Biz hazır templatelərdən istifadə edirik. Bu hazır templatelər vasitəsilə
Biz daha çox standout ola bilərik ki, bunlar professionallar tərəfindən tərtib olunmuş templatelərdir. Və bu templatelər hazırlanarkən bizə xüsusi keywordlər təqdim olunur saytlar tərəfindən ki, biz hansı keywordlərdən istifadə edərək super templatelər var, daha çox diqqət cəlb edə bilərik. CV hazırlanarkən ən vacib şeylərdən biri CV-də olan şəkildir. Şəkil bulvarda çəkilən şəkil olmamalıdır. Və ya 3-4-də arxa ağ fonda pasport şəkili kimi şəkil xeyr. O da artıq qaldı 2010-dan əvvəldə. İndi daha gülər üzlü. Bəlkə də üzündə saqqal da ola bilər yüngül. Baxı göndərdiyiniz şirkətə artıq beynəlxalq şirkətlər belə şeylər artıq demək olar fikir vermirlər. Əsas sənin iş qabiliyyətin bacarığındır. Gülər düzdü, normal klasik geyimdə əllər sinədə ola bilər. Öz güvənli şəkildə yandan bir poz verərək şəkil çəkdirib qoya bilərsiniz bunu sizin CV fotonuza. Demək belə, şəkillər, keywordlər ən vacib hesab olunurlar. İstifadə olunacağım website Europaster pulsuz olaraq. Digərləri var. Visual CV, CV Maker, Resume.com ki, hamısından sign-up edərək, registrasiyadan keçərək, hazır templatelərindən istifadə edərək CV-mizi hazırlaya bilərik. Templatelərdən istifadə edib CV-ni hazırlayırıq. Bitdikdə istəmirsiniz pro deyəsiniz. CV superdir. Ancaq download edə bilmirsiniz. Nə eləmək olar? Bir variant var. Nə dərəcə düzgündür, düzgün deyil, siz qərar verin. Bunun şəklini çəkə bilərsiniz. Word, Excel bacarınız varsa, kompüterdə bunu özünüz evdə yığa bilərsiniz. Bu qədər. Öz qabiliyyətimizi, bacarığımızı, vaxtımızı satmaqda və özümüz özümüzə marketoloqluq eləməkdə hamımıza uğurlar. Videonu haradasa faydalı fikirləşdinizsə, siz ki bu video xeyirlidir haradasa, bunu öz dost tanışınızla paylaşa bilərsiniz. Sağ olun, hər kəsə uğurlar.